Salam dostlar, xoş gördük hər birinizi. Necəsiz? Və bayaq bir video çəkdim. Yəni bu videodan əvvəl yeni güllər vardı. Onları göstərdim sizə. Baxın belə də yığmışam bura. Və burada olmuşkən istədim buradakı gülləri də göstərim sizə. Keçən videoda göstərmişdim fikusları. Deməli qablarını dəyişdim, yeni torpağa keçirtdim. Düzdür, onu öz qabında qaldı, amma torpağını dəyişdim. Çox bərkimiş daş kimi torpağı vardı. Yudum, perlitlə qarışdırdım, bir torpağa əkdim bunları. Sonra burada mənim belə bir sarmaşığım var. Baxın, çox bəyənirəm mən bunu. Belə bir qabda qoymuşam, hündür. Yəni ki, belə aşağıya doğru getsin. Sonra belə biri də var. Burada da neçə cür sarmaşıq var. 4-5 cür ən azından sarmaşıq var. Çox bəyənirəm belə qabları. Və əkdim belə ki, qəşəng görsənsin. Burada da belə yığmışam. Bunu orada pəncərənin önündən gətirdim. Artıq günəş bunu vururdu. Çox quruyurdu yarpaqları. Ona görə gətirdim. Sansiveriyamdır. Xilas etdiyim Sanseveriyadır. Artıq neçə yarpaq verdi mənə. Sonra sizə nə göstərim? Bu gülümü göstərim. Bunu mən qaldırıb qoymuşam bura. Çünki bizim pişiyimiz bunun yarpaqlarını yeyir. Sonra da başlayır qaytarmağa. Yəni qusur. Harda görsə bunu gəlir yemək istəyir. Ona görə qaldırıb qoymuşam yuxarı. Burada belə bir daraq gülüm var. O da yuxarıdadır. Yəni daraq gülü belə hündürdən olmağı istəyir ki, yarpaqları aşağı düşsün. Həm də çox belə əl dəyməsi, yəni yanından keçəndə ona toxunulmasını sevmir. Sonra güllərimi gətirib bura yığmışam. İnşallah ki, bayrama görə rayona gedəcəyik. Belə yığmışam ki, bura yoldaşım evdə olacaq. O rahat su verə bilsin bunlara. Düzdür, mən su verib gedəcəm, amma elələri var ki, tez quruyur torpağı. Ona görə onlara su vermək lazımdır. Bunları göstərim sizə. Bunları yeni güllərim idi. Qablarını dəyişdim. Yeni qaba keçirtdim. Düzdür, bunları dəyişmək fikrim yox idi. Əsas da bunu. Sonra nəm ürəyim dözmədi. Onu da dəyişdim. Yudum, qəşəng. Gətirib qoydum bura. Sonra burada nə göstərim sizə? Bunun da qabını dəyişdim. Yudum. Yeni qaba keçirtdim. Bəlkə bunu kəndə apardım. Çünki bu da çöldə olan güldür. Gəl, gəl Murka, gəl. Murka, gəl. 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 Baxın. Gəldi nəzarət eləməyə. Xoşun gəldi Murka? Murka. Ay Murka. Xoşun gəldi güllərdən. Sonra nə var burada? O tərəf pərdəni də aça bilmirəm. Burada belə güllər var. O sukulentlərin də qabını dəyişmişəm, yığdım. Sonra kaktuslar çıxarmışam çölə. Amma yeni əkdiyim kaktusları burada hələ ki içərdədir. Belə yığmışam. Sonra nə göstərim? Baxın. Bu da sarmaşım artıq yeni yarpaq verir oradan. Burada hoyalardır. Hoyalar da yaxşıdır. Baxın. Bu yeni yarpaqlar da çıxır buradan. Monstera yeni yarpaq açır. Bu da göstərmişdim sizə. Jacqueline, Alakasia Jacqueline. Yeni yarpağıdır. İnşallah ki tutdu bu. Sonra burada belə hoyalarım var. Bunları da çox bəyənirəm. Bu hoyalar 2 qabdadır. Hələ ki qabını dəyişməyəcəm. Çünki hoyalar balaca qabı sevir. Burada belə bir sarmaşığım var. Və belə. Sonra bu gülüm də pəncərənin önündə idi. Günəş vururdu oradan. Gördüm yarpaqları çox düşür aşağı. Ona görə gətirdim bura. Su verdim. Özünə gəldi. Bir dənə mən rayona gedəndə məni narahat eləyən bu begoniyalar olacaq. Bunların həm bilirsiniz də çox nazlıdırlar. Ona görə inşallah görüntülü zəng eləyib yoldaşımla bunlara su verməyi vəziyyətinə baxacağam. Amma belə qalan kaktusdur, sukulentdir, onsuz da onlar su sevmir.
Onlar qala bilər susuz. Bir dənə otaq güllərimdir. Onları inşallah bir 10 günə yaxşı vəziyyətdə qalarlar. Hələlik bu qədər. Videomu bəyənməyi, kanalıma abunə olmağı, fikrinizi bildirməyi unutmayın. Sağ olun. Baxın, gördünüz, gül oradadır. Gəldi, dayandı orada. Nə istəyir o güldən bilinmir. Morka, sən onu yeyirsən, sonra qusursan. Hə?